yod setkası haqqında bilmədiklərimiz. Hər evin dərman qutusunda yod şüşəsi tapmaq olur. Yod ilk tibbi yardım vasitəsi kimi müxtəlif travmalar, iltihablar və s. zamanı geniş istifadə olunur. Bəzi pozulmalar zamanı yod həqiqətən çox təsirli sınanmış vasitədir. Lakin yoddan istifadə etdikdə ehtiyatlı olmaq lazımdır. Düzgün istifadə olunmadıqda yod sağalmağa ciddi ziyan vura bilər. Belə ki, açıq yaralar zamanı yod yaranın üzərinə düşməməlidir. Bu yaranın daha da böyüməsinə, güclü ağrılara səbəb olacaq. İlk tibbi yardım göstərdikdə yod yaranın üzərinə deyil, yaranın ətrafına çəkilə bilər. Yod daxilə qəbul etmək olmaz, hətta 1-2 damcı belə. Bu, qida borusunun və mədənin siliklik inşasının güclü yanıqlarına səbəb olar. Dezinfeksiya təsirindən əlavə, yod qıcıqlandırıcı təsirə malikdir. Dəriyə çəkildikdə yod bu sahədə damarların genişlənməsinə, qan dövranının güclənməsinə səbəb olur. Nəticədə orqanizm pozulma ilə daha fəal şəkildə mübarizə aparır. Parçalanma məhsulları, toksinlər buradan daha tez xaric olunur. İmmun hüceyrələri bura yönəlir. Bu isə ağrıların daha da çoxalmasına kömək edir. Təbii ki, yod setkası yalnız köməkçi, müalicəvi vasitə kimi və yalnız həkimlə məsləhətləşdikdən sonra istifadə oluna bilər. İstənilən qalxanvari xəstəliklər zamanı yod setkasının əks təsir göstərir. Yod setkası bu kimi pozulmalar zamanı istifadə oluna bilər. Osteoxondroz, boyun və bel ağrılar zamanı, lumbago, bel ağrıları, İşiyaz bel nahiyəsində başlayan və sonra sağrı və budun arxa hissəsinə yayılan ağrı, nevrologiya, bədən istənilən nahiyəsində nevroloji ağrı, soyuq daimə xəstəlikləri, kəskin respirator xəstəlikləri, bronxit, əzəl ağrıları, hematomalar, bağların dartılması, oynaqlarda ağrılar, əzələ daxili inyeksiyalardan sonra əmələ gəlmiş bərkinmələr, yod setkasını çəkmək üçün qulaq çöpü istifadə olunur. Qulaq çöpü yoda yüngül batırılır və bir-birindən 1 cm məsafədə olan düz xətlər çəkilir. Əvvəl şaquli, sonra üfüqi. Yod yalnız sağlam, zədələnməmiş dəriyə çəkilə bilər. Yoddan tez-tez istifadə etmək olmaz, həftədə 2-3 dəfə. Bir çox pediatrlar uşaqlarda yod setkasından istifadə etməyə tövsiyə etmirlər. Belə hesab olunur ki, bu uşaqların sağlamlığına ziyan gətirə bilər. Əgər siz uşağınızın müalicəsində yod setkasından istifadə etmək istəyirsinizsə, mütləq pediatrla məsləhətləşin. Diqqət! Əgər siz allergik reaksiyalara meyillisinizsə, ehtiyatlı olun. Yod güclü allergik reaksiyalara səbəb ola bilər. Əgər siz heç vaxt yoddan istifadə etməmsinizsə, yoda olan həssaslığınızı yoxlayın. Qolun iç hissəsində yodla xətt çəkin və 30 dəqiqə gözləyin. Qızartı, qaşınma yoxdursa, yod setkasından istifadə edə bilərsiniz. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.